44 günlük Vətən müharibəsinin başa çatmasını rəsmiləşdirən və Ermənistanın faktiki kapitulyasiyası kimi qiymətləndirilən 10 noyabrda Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanmış üçtərəfli bəyanat Avropanın bəzi azsaydə ölkələrində olduğu kimi Erməni diasporası və lobbisinin təsiri altında Niderland parlamentində də anti-Azərbaycan, anti-Türkiyə, İslamofob, ultra sağçı və ultra millətçi qüvvələrin hədəfinə çevrilib. Müharibənin başa çatmasından sonra ilk günlərdə parlamentin Nümayəndələr palatasında Azərbaycan və Türkiyə əleyhinə bir sıra qətnamə təşəbbüsləri irəli sürülüb. Qardaş Türkiyə və Azərbaycanə qarşı sanksiyaların tətbiq olunması, qondarma rejimin tanınması, uydurma Suriyalı terrorçular məsələsinin araşdırılması və s. cəfəng çağırışlar edən bu layihələrin müəllifləri Martin van Helvert, Joel Wordevind, Sven Kompens və digər ultra sağçı anti-Türkiyə və faşist ideologiyasının təbliğatçıları və Ermənipərəst qüvvələrin əl altılardır. Onların səyləri ilə Noyabrın 17-də Azərbaycan və Türkiyə lehinə Niderland parlament tərəfindən bir neçə tövsiyə xarakterli qətnamə qəbul olundu. Artıq bir neçə müddətdir ki, Niderland parlamentində də belə çağırışlar səslənir və ə, bu çağırışlar çox qərəzlidir, birtərəflidir. Heç bir beynəlxalq hüquq və normalara sığmır. Tövsiyə xarakterli bir bəyanatlardır və ə, bu çağırışların içində qardaş Türkiyəyə qarşı, Azərbaycanla qarşı İslamofobiya, belə deyək, addımlar atmaq, anti-demokratik ante insani e, belə deyək e, çağırışlardır. Və bu çağırışların tərkibində e, Qardaş Türkiyə və Azərbaycanə qarşı sanksiyaların tətbiq edilməsi, e, qondarma Suriyadan gəlmiş terroristlərin araşdırılması məsələsi, o cümlədən qondarma rejiminin tanıdılması və sayrı bu kimi cəfəng, e, ağla sığışmaz və gülünc belə deyək e, çağırışlardır. Əlbəttə ki, bunun arxasında dayananlar, bir daha deyirəm ki, Erməni lobbisi və Erməni diasporasının birbaşa təsiri altına düşən və xüsusən də Xristian Demokratik Partiyasının anti ultra sağçıların, İslamofob belə deyə siyasətçilərin birbaşa təsiri ilə həyata keçirilir. Və noyabr ayının 17-sində artıq gördük ki, Niderland parlamentində də tövsiyə xarakterli bir belə belə heç bir hüquq quyğu çağırmayan belə bir e, sənəd imzalandı, qəbul olundu, bəyanat qəbul olundu. Əlbəttə ki, bu heç bir reallıqları, heç bir reallığı bugünkü Azərbaycan tərəfindən yaradılan reallığa e, heç bir sığmayan bir məsələdir və bunun arxasında dayanan e, bəzi Niderlandlı siyasətçilərin, parlamentarilərinin e, birbaşa e, məsələ uzun müddət qardaş Türkiyəyə qarşı, o cümlədən İslam'a qarşı, İslamı təhqir etmək naminə addım adımlar və tanınmış şəxslər, siyasətçilər tərəfindən həyata keçirilir. Ədalət naminə demək lazımdır ki, Niderland hökuməti parlamentdəki təxribatçı təşəbbüsləri müəyyən mənada neytrallaşdırmağa və sənəd layihələrinin balanslaşdırmağa çalışır. Amma aydındır ki, hökumətin reallığı əks etdirən və beynəlxalq hüquqa sülh könənə birmənalı mövqe nümayiş etdirməməsi parlamentdə radikal qüvvələrin əl qolunu daha da açır. Noyabrın 8-də prezident İlham Əliyev Niderlandın ölkəmizdə yeni təyin olunmuş Fövqəladə və Səlahiyyətli Səfiri xanım Paulin Eizemanın etimatnaməsinə qəbul edərkən Niderland parlamentinin bu təhribçi qərarlarına kəskin münasibətini onun diqqətinə çatdırdı. O, parlamentdəki müzakirələr zamanı Niderlandın xarici işlər nazirinin balanslaşdırılmış yanaşma ilə çıxış etməsini təqdir etsə də, ümumilikdə belə ədalətsiz qərarların ölkələrimiz arasında yaxın əlaqələrin qurulmasına kömək etməyəcəyini xüsusi vurğulayıb Keçən əsrin 70-ci illərinə qədər müstəmləkəçəsi ölkə olan Niderland Amerika, Asiya və Afrika qitələrində onlarla xalqı siyasi və iqtisadi əsarətdə saxlayıb. Dünyadakı çox sayda müsəlman əhalisi olan İndoneziya kimi nəhəng ölkə əsrlər boyu Holland müstəmləkəçiliyinə qarşı mübarizə aparıb, öz müstəqilliyini 1945-ci ildə elan etməsinə baxmayaraq, illərlə davam edən müharibədən sonra Niderland yalnız 1949-cu ilin sonunda Onun suverenliyini tanımaq məcbur olub. Həmin illərdə Niderland tərbisləri tərəfindən İndoneziyada çoxsaylı qətillər törədilib. Bunlar arasında 1947-ci ilin 9 dekabrında Yava adasının qəlbində yerləşən Rawaqeda kəndində 431 kəndlinin qüllələnməsini qeyd etmək olar. İndoneziyanın müstəqillik mübarisəsi illərində vəhşicəsinə qətillə yetirilmiş mülki şəxslərin yaxınları tərəfindən indiyə qədər Niderland məhkəmələrində iddialar qaldırılır. Hazırda Niderland cəmiyyətində ultra sağ, ultra xristiyan və radikal şovinist meyllər atmaqda davam edir. Türkiyə və digər müsəlman əsilli vətəndaşlara qarşı təhqir və hücumlar, ölkə mediasında açıq islamofob təzahürlər, siyasətçilərin İslam dininin dəyərlərini təqrir etməsi Avropa İttifaqı daxilində sonradan birliyə qoşulmuş ölkələrə qarşı ayrı-seçkilik Niderlandın dövlət siyasətinin bir hissəsinə çevrilib. Təəssüf doğuran haldır ki, özünü Avropanın aparıcı ölkəsi hesab edən bir dövlətin siyasətini ultra sağçı ekstremist siyasətçilər Azadlıq naminə Xalq Partiyasının rəhbəri Gert Wilders, o cümlədən Martin van Helvert, Joël Vordevind və Sven Kompas kimi radikal elementlərin təbliğ etdiyi ideyoloqiya müəyyəndir.